Onun sözlərinə görə Urmiyədə çox sayda ali təhsilli işsiz var. Bu vəziyyətdə digər şəhər və əyalətlərdən işsizlərin buraya mühacirət etməsi vəziyyəti daha da mürəkkəbləşdirir. İşsiz mühacirlərin sayı artdıqca şəhərdə iş tapmaq çox böyük problemə çevrilir və bu məsələ getdikcə dərinləşir. Müsahibəsində mühacir sözündən istifadə edən Nadir Qazipur bu sözdən məqsədini tam açıqlamayıb. Lakin ehtimal olunur ki, millət vəkili Kürdistan əyalətinin müxtəlif məntəqələri, hətta İraqdan Urmiyəyə mühacirət edən kürdləri nəzərdə tutur. Kürd terror qruplaşmalarının göstərişi əsasında Urmiyə və Qərbi Azərbaycan şəhərlərinə üst tutan kürdlər hər zaman azərbaycanlıların kəskin etirazı ilə üzləşib. Ona görə ki, onların bu hərəkəti terror qruplaşmalarının vasitəsi kimi bölgənin kürdləşdirilməsi prosesinə hesablanıb. Təəssüflə, İran rejimi də bu prosesə dəstək verir. Nadir Qazipurun sözlərinə görə hazırda Urmiyədə bir çox zavod maliyyə sıxıntıları ilə əlaqədar öz fəaliyyətini dayandırıb. Urmiyədə bir çox sənaye və istehsal müəssisəsi fəaliyyətini dayandırıb. Bölgə və ölkələrin iqtisadiyyatını bu vəziyyətdən qurtarmaq üçün bu müəssisələr yenidən fəaliyyətə başlamalıdır. Biz bunun üçün çıxış yolları tapmalıyıq. Bunu bacara bilsək, bölgədə işsizlik səviyyəsi aşağı düşəcək. Hətta işsizlikdən irəli gələn ictimai problemlər də azalacaq, deyə millət vəkili vurğulayıb.